Karantinli pilav uşaqlar. Karantin günü artık bilirsiniz, bize de tətbiq olunur jurnalistlere. Ben baktım, gördüm ki, öz həmkarlarımdan səsin çıxardan yoxdur hələ ki. Ona görə də özüm bu qərara gəldim ki, etiraz edim Nazirlər Kabinetinin bu qərarına. Necə etiraz edirsiniz? Ona görə ki, onlar fikirləşmirlər. Onlar öz xaladeniklərinə baxırlar. Kimlər fikirləşmir? Elə operativ qərargah. Kimi fikirləşmir? Təbib. Heç kəs. Mənim üçün əsas vacib mediadır. Azad media. Çünki özüm azad media nümayəndəsiyəm. Və onlar öz xaladeniklərinə baxıb qərarlar çıxardırlar. Fərmi xanım, bəs əlinizdəki nədir sizə? Hə, mən bax bununla indi gedəcəm, çünki mənim başqa işlədiyim bir yer yoxdur. Gedəcəm, Nazirlər Kabinetinin pəncərəsinin qapısını siləcəm. Çıxartsın mənim bağımı, görək pulusun versin. Gedim silim təmizliyim versin də, başqa işləyəcəyim bir yer yoxdur. 4 ildir, mən təhsil almışam, papağımı günə verməmişəm. 5 ildən yuxarıdır məhvatdayam. Gətirsin mənim çöyəm. Balamın çörəyim versin. 3 gün bundan əvvəl Xəzəyka məni gecə saat 4-də tökməyəcə açıq. Niyə? Nəyə görə? Nəyə görə? Mən deyirəm, mən gedib saygı yazmaq bilmirəm. Heç bir rəhbəri ilə əməkdaşlıq eləmirəm. Heç bir qurumla əməkdaşlığım yox, iş verənliyim yox. Yazımı yazıram, qələmimi pulunu alırım. Niyə buna qadağa qoyulur? Niyə görə? Bax, jurnalistə dünyanın hansı bir ölkəsində qadağa qoyulur? Hansı bir ölkədə qadağa qoyulub jurnalistə? Mən gücüm yoxdur. Ya bir gücüm var, intihar eləyəcəm. Bu ilk addımım. Siləcəm pulumu versin. Təmizlik işi demirlər. Zərər yoxdur. Azərbaycan qadınını, Azərbaycan anasını bu vəziyyətə çatdırıblar. Gətirsinlər pulumu versinlər də. Onlarda təmizlik eləyirəm, silirəm, süpürürəm, gəlsinlər pulumu versinlər. Onlardan havayı heç istəmirəm ki. Onlara demirəm ki, mənə müftə yemək ver, çörək ver. Halal zəhmət, onun pulunu istəyirəm. Yoxdur, gücüm yoxdur, başqa bir iş görəcəyim yeri yoxdur. Amma mənim balama az qoymağa icazə var. Hə, mənim balam evdə adı. Nazirlər Kabineti düşünür ki, mənim balam evdə adı. Mən fikirəşim Nazirlər Kabineti. Yoxdur, qardaş, sən gör silin, bunu silim bunu. Gətirsin mənim balamın pulunu versin. Bə. Mənim balamın pulunu versin. Gətirsin çörəyinin pulunu versin. Havayı istəmirəm ki. Havayı istəyirəm. Nökərçilik eləyirəm də burada. Gətirsin pulumu versin. Xadiyyətinə baxır. Gətirir bizə qərarlar verir. Jurnalistlərə qadağa qoyur. Mənim yox evdə çörəyim. Başa düşürsünüz, yox evdə çörəyim. Kirayəşin töküb evdən çörə. Nə seçdiniz? Baş-baş danışdınız. Qərarı dəyişsin. Nə qərar dəyişsiniz? Jurnalistlərə niyə qadağa qoyulur? Bax, jurnalistəm mən. İşləm sizi. Sakit durun, nə istəyirsiniz? Gəlsin Əli Əsədova uşağımı təhvil edin. Sakit durun, nə istəyirsən? Əli Əsədova deyirəm, uşağımı təhvil edin, baxsın ona. Baskan tayaq olsun. Çörəyim yoxdur mənim evdə vermək ona. Ərəm məsələ saxlayın. Nə istəməliyəm? Mən saxlayıram, siz mənə yaxınlaşın. Nə istəyirsən, nə istəyirsən? Mən ondan heç nə istəmirəm. Bu vaxta qədər də bu dövlətdən, bu hakimiyyətdən heç nə də istəməkdir. Azərbaycan vətəndaşı kimi qanunlara uyğun olaraq, öz çörəyimi qazanmışam, balama aparmışam. 3 gün bundan əvvəl Xəzəyka məni töküb evdən çölə gecə saat 4-dür. Mən qadınam, mən 2 dənə əskər atıcıyam. Siz nə istəyirsiniz? Bir nə istəyirsən? Məsələ kömək edəsiniz, nə istəyirsən? Demək istəyirsən, söz dəyər. Deyirəm ki, məni qoysun, işimə çıxın. İşimi istəyirəm. Mən jurnalistəm. Mən işləmək istəyirəm. İşimi istəyirəm. Qoymurlar. Kim qoymursunuz? Kim qoymursunuz? Kim qoymursunuz? Kim qoymursunuz? Mən indi burada gedəndə cərimə eləyəcəyəm. Kim sizi cərimə eləyəcək axı? Niyə sizə belə hak yazmışsınız? Ay Allah. Sizin qərargahın qanunlarına xəbər. Mənim yoxdur. Sizin kimisi qərargah? Problem var sizə. Sağ ol, qovun. Mövzu bir sinədən ibarətdir. Jurnalist həmkarımız bildirir ki, karantin dövründə, ikinci karantin dövründə elan olunmuş. Aram məsələn, sən sodanır. Qeydiyyatı olmayan adamlar. Yollar da bağlıdır. Rayonlardan gəlir, çıxış bağlıdır. Yəni, sosial problemli insanlar da bildiyimiz kimi rayonlardan gəlirlər. Bakıya üst sürdülər və müəyyən qanarlar qarşılığında onları və siz gedir. Qanara qarşılığında çəkirdiniz, əmək haqqınızı alırsınız. Bir şəhər dairələrindən, qazilərdən başqa hər hal-hazırda durumunuz nə yerdədir? Durumun nə yerdədir? Tərəkəmin məsəl deyil, zəmirə bilər, daşa bilər. Qərargahdan heç kim
cevap vermiyor. Olabilmez, yok atılacaklar. Elə buradan deyim, canlı yayınla bilin. İbrahim Məmmədov bütün jurnalistləri blokat. Heç bir kəs ulaşadır. Yalan deyir. Razıyam, razıyam. Mən də blokat. Mən də cavab verir. Hiçbirimizə cavab verir. Heç birimizə cavab vermir. Çıxsın bir nəzər mənə, aidiyyatlı şəxs mənə. Bunu qəbul yoxdur. Qəbul yoxdur və nə qəbul yoxdur. Qəbul yoxdur. Karantina ilə qəbul yoxdur. Biz hakimiyyətə gəlməyə xalqdır. Qəbul yox. Bu xalq. Xanım, qəbul yoxdur. Bunlar üçün işləyib də 30 il, 40 il, 50 il, 100 il işləmişdir. Yunanist. Yunanistsiniz. Siz dedin, başa düşmürsünüz. Qəbul yoxdur. Hansı məcudaş demək? Karantin qəbul. Onlar rejim əndir. Onlar rejim ama mən deyim ki, keçirəli davranışlar. Zemur davranışı, zemur davranışı. Zemur davranışı. Bilmiş zemur davranışı, zemur davranışı. Saman olan var mı? Böyle değil mi? İşteyle. Saman olan var mı? Mani olan var. Kim var orada? Kim var orada? Bu belgesinden geçmese mani olmaz. Çöktü. Bu matematikanın bu. Bir de yani. Niye geçmeli yani? Geçmeyesin. Ben emek hakkı ver onda. Ne vergi vermeliyim ben boş boşuna? Bana çay değil. Boş boşuna vergi veririm. Vergi yükleyelim ben. Yok da yıklamış. Yok. Ne yakışı değil. Vergi yükleyelim abi. Değil mi? Bunlar yakışı da hazırdı. Hazırdılar. Yoxsa gedib onların da. Fərman xan, bundan sonra nə tədbirdə, nə edəcəksiniz? Mən içinə gedib oturacağım, əzəmin metrosunun üstündə dilənəcəm. Dilənəcəm. Çünki başqa mənim dolanaşığım yox. Sizcə Nazirlər Kabinetinin bu qərarı düzgün idmi, jurnalistlərin fəaliyyətini dayandırsın, məhdudlaşdırılsın? İşte məni xəcədə təqib etsin. Niyə tədbir görmürsünüz ki? Yaxşı da bunların da əməkdaşlarıdır. Tapşırıq verirlər 7-ci bölmə. Nə məsələ, nə olur? Fərəyim yoxdur. Nazirə deyin, çıxsın mən balamı təhvil alsın, mən də tutun basın içəri. Dedim, mən içəridə yiyim içəri. Türmədə verirlər də, yəqin üç gün, üç dəfə də. Qəbul otağı bura deyil. Hara aparsınız? Səadət yox. Necə məadiyyəti yoxdur? Bir dəcə sə? Uşağımı da gedin gətirin uşağımı da, o da yemək verirlər. Salam. Gedin gətirin uşağımı. Niyə aparsınız? Vermə, vermə. Pəhvən ara pararlar sənə. Hələ demirlər. Bircə dəqiqə, pəhvən ara pararlar. Çəkil də yoldaş, çəkil. Getdiyin yerdə, sən ara parırsınız, bir dənə pardığınız yerdə yerdə. Zansı polis bölməsini aparırsınız. Bəli dostlar, gördüyünüz kimi Astimes.az saytının rəhbəri Pərvin Abuşovana hal-hazırda Nazirlər Kabinetinin qarşısından polis əməkdaşları postpatrol xidmətində apardılar. Amma hansı bölməyə, hansı polis idarəsində haqqda isə heç bir məlumat verməmişlər. Bugün Pərvin Abuşova jurnalistlərin fəaliyyətlərinin dayandırılması